Formula 1 Azərbaycan Grand Prix yarışının Bakı ərazisində keçirilməsi ilə bağlı Bakı halqası kimi tanınan əraziyə aid olan küçə və prospektlərdə nəqliyyatın hərəkəti məhdudlaşdırılacaq. Bunu Baş Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Vaqif Əsadov mətbuat konfransında bildirib. Azadlıq meydanından başlayaraq Puşkin, Təqani küçələri, Bülbül prospekti, Zərifə Əliyeva, Rəsul Rıza küçələri, Neftçilər prospekti ilə Əziz Əliyev küçəsindən keçərək Qoşaqala qapısı, Gənclər meydanı və İstiqlaliyyət küçəsi ilə Niyazi küçəsinə çıxmaqla Azneft dairəsindən dəniz kənarı bulvar boyu Neftçilər prospekti ilə nəzərdə tutulub. Deməli, qeyd edilən küçələr istiqamətində yarış ərəfəsində tərəfimizdən keçiriləcək tədbirlərdə təhlükəsizliyin təmin edilməsi vacib şərtdir. Və bununla əlaqəli bu istiqamətə Kövkəb Səfərəliyeva, Rixat Zorgi, Puşkin, Rəşid Beybutov, Bülbül, Səməd Vurğun, Teymur Elçin, Mehdi Hüseyin, Lermontov, Axundov adına park və onun ətrafın olan küçələr, Bünyad Sərdarov, Azərbaycan prospekti, Mikail Hüseynov, Zərgər Palan, Murtuza Muxtarov, Şeyx Şamil, Afiyaddin Cəlilov və Yusif Səfərov küçələridir. Qeyd edildiyi tarixdən, yəni 31 may tarixindən 8 iyun tarixinə dək təhlükəsizliyin təmin edilməsi məqsədi ilə bu istiqamətlər üzrə hərəkətdə olan avtomobil sürücülərinə müraciət edərək eyni zamanda xahiş edirik ki, istiqamətin dəyişdirilməsini nəzərə alsınlar. Ən yaxşı halda isə bu ərəfədə ictimai nəqliyyat vasitələrindən istifadəyə üstünlük versinlər. Ayrıca cənub bölgəsindən paytaxtın mərkəzinə doğru və yaxud aeroport istiqaməti bu zona Mərdəkan istiqamətində hərəkət edənlərə isə ayrıca tövsiyə edirik ki, Lökbatan dairəsindən 3-cü kənar dairəvi yolla Yasamal rayon ərazisindən keçərək istənilən istiqamət üzrə hərəkət etməyə üstünlük versinlər. Həmçinin yarış başlandığı gündən Afiyaddin Cəlilov küçəsindən, həmçinin Mehdi Mehdizadə küçəsindən Yusif Səfərov küçəsinə hərəkət yalnız sağ istiqamətdə nəzərdə tutulub. Eyni zamanda Yusif Səfərov küçəsindən düzünə Cavanşir körpüsünə deyil, sağa 28 may küçəsi ilə nəzərdə tutulub. Həmçinin yarışların davam etdiyi günlər ərzində bir neçə küçələrdə də hərəkətdə dəyişikliyin edilməsi nəzərdə tutulub. Xüsusilə Üzeyir Hacıbəyov küçəsi kəsişməsindən Səməd Vurğun küçəsi ilə Füzuli küçəsi kəsişməsinə dək olan hissəsi avtomobillərin iki istiqamətli hərəkət zolağına çevriləcək. Həmçinin Lermontov küçəsi ilə Axundov parkı istiqamətində hərəkətin əksinə avtomobillərin hərəkət etməsi nəzərdə tutulub. Eyni zamanda Azərbaycan prospektinə çıxış Əhməd Cavad küçəsi ilə avtomobillərin hərəkəti də nəzərdə tutulub ki, bu da avtomobil sahibləri və sürücüləri tərəfindən nəzərə alınmalı və Dövlət Yol Polisi tərəfindən verilən bu tövsiyələr diqqət izlənilməli və mümkün qədər yerinə yetirilməlidir. Şöbə rəisi qeyd etdi ki, eyni zamanda aeroport Buzovna, Mərdəkan, Şüvəlan, Binə, Hövsan və həmin ərazilərdən mərkəzə doğru hərəkət edənlər də Heydər Əliyev prospekti və ya Nobel prospekti ilə hərəkət edərkən Nəcəfqulu Rəfiyev küçəsi vasitəsilə və yaxud Heydər Əliyev prospekti ilə metronun Gənclik və yaxud Nərimanov ərazilərindən keçməklə hərəkətə üstünlük verməlidir.